Bəzən də necə deyirlər, bəndlərlə bu məclisimizi başlayaq. Necə olar? Olar, əl olar. Böyük məmniyyətlə, buyurun. Ən üstəsi dədəmiz Qorquddan. Gəlimli, gedimli dünya. Sonucu ölümlü dünya. Bayaqdan çox sevdiyiniz Mövlana həzrətlərindən deyir ki, dünya bir ağaca bənzər. Biz də onun yarı çiğ, yarı yetişmiş meyvələri kimiyik. Yunus Əmirə, ana bətnindən düşdüm bazara, bir kəfən aldım, getdim məzara. Ömürlə doğum, yəni o qədər bir-birinə yaxındır ki, bizi 50 il, 60 il bəzən tıncıqdırır. Amma Yunus Əmirə deyir ki, bu bir kəfən gəlməklə getməyi bir çəkir. Eyni fikri Ərzurumdan bir bayatı ilə demək istəyirəm. Çox gözəl bayatı şairi də şairdir, həm də şairlərin ən çətinidir. Çünki bayatıda 4 misrada bəzən bir dastanlıq, bir romanlıq fikir deyilir. Dünyaya yayaq gəldim. Yayaq, yəni piyada gəldim dünyaya. Dünyaya yayaq gəldim, yatmadım, oyaq gəldim. Ömür deyir, 100 il keçdi, ürək deyir, bayaq gəldim. Oradan elədim. Kərkükdən bir bayatı. Bayatıların adətən müəllifi olmur, amma bunun siftə yazanı var. Mənim dediyim gözəl bir bayatı dünya haqqında, millət haqqında bundan gözəl bir şey demək olmaz. Məhəmməd İzzət Xəttat keçən il rəhmətə getdi. Zadın başı bugün bəlada olan, başın üstündə tərs dəyirmanlar fırlanan Kərkükümüzün böyük şairi idi. Deyir ki, baharda gülüm, soldu baharda gülüm. Burada gülmək yasaqmış, gedim baharda gülüm. Necədir sənin üçün? Çox gözəl, Məhəmməd müəllim. Nizami, Gəncəvimiz, yol çətin, aləm qaranlıq, atını bir yana çək. Yəni, dünyanı getmək istəyirsənsə, bu yol çətin, qaranlıq aləmdə atını bir yana çək ki, üstünə gələnlər olmasın. Dünya ilə hesablaşmaq lazımdır. Göydə Allahla, yerdə səni idarə edənlərlə. Füzuli. Ey Füzuli, qıldı fələk qədimiz xəm. Xəm əyridir, doğanaq kimi. Ey Füzuli, qıldı fələk qədimiz xəm. Yəni, vaxtdır keçməyə dünya qapısından əylək. İnsanın belini fələk ona görə əyri qılır ki, o dünya qapısından keçəndə başı çərbəndə dəyməsin. Yenə Füzulidən, mən kiməm, bir bikəsi, bir çarəvi, bir xənaman, talihi maşüftə iqbalım, ni gün, bəxtim, yaman. Bir də özünün sənəti ilə bağlı bir beytini deyəcəm. Deyir ki, pəhlivanlar badi pəlar səyirdəndə dört yana, tifil həm cövlan edər, leyk ağaçdan atılar. Pəhlivanlar yel qanat atlarını dört nala çatdıqları zaman tüfildə cövlan eləyər. Amma ağaçdan atılar, qarğı minib çatdılar. Yəni, şairlər mənim yanımda qarğı minən adamlar kimidir, bir də mən. Şah İsmail, mən də bir sultanəm, dila öz zamanımda, vəzirimdir qəmi qüssə oturmuş ki yanımda. Süruri 17-ci əsrdə yaşayan bir şairimizdir. Deyir ki, bila etmə təvəkkə, insanlıq harada qalmışdı. Qərinə özgədir bunlar, keçən dövranda qalmışdı. Nə nəməkdə qədri qiymət, nəmək duzdur, nə kəramət nanda qalmışdı. Nə duzda qədri qiymət qalıb, nə çörəkdə qədri qiymət qalıb.
Məhəmməd müəllim, yəni atalarımızın, babalarımızın dili ilə deyir ki, öyüd də, yəni məndən sənə öyüd, dənini özün öyüd. Doğrudan da belə həyat da belədir. Ümumiyyətlə çırağın deyir başı kəsilməsə işıq verməz Məhəmməd müəllim. Yəni elə, insan elə. Müəyyən əziyyətlərdən, müəyyən qayğılardan, sizin o dediyiniz dolanbac yollardan keçməsə. Həm də yanmasa işıq verməz, gərək yansın. Hər halda Məhəmməd Aslan poeziyası dedikdə Yunus Emirə, Aşıq Ələsgər, Sarı Aşıq, Dədə Şəmşir, bütövlükdə ümumiyyətlə klasik poeziyamız aşıq ədəbiyyatının çeşməsindən su içib də sizin poeziyanız. Bu bizim oxucu qənaətimizdir. Bəli, bəli. Onlarla qidalanmışam. Məhəmməd müəllim, qidalanmışam dediniz, amma sizin çox xoşuma gəlir bu fikriniz. Neçə illər mənə söyləmişsiniz. Bax, görürsünüz, hafizəmdə qalıb deyir. İlhamımı qımıldanan görənlərə şairlik keyf kimi gəlir. Əslində doğrudan da fikrinizə qüvvət olaraq deyir, söz halal loğmandan qidalanıb cəmalını artırar, yəni cəmal tapar. Amma sözün zatında haram varsa, heç bir vədə ondan qaymaq almaq mümkün deyil. Və heç kəs də o datsa da qaymaq dadı verməyəcək. Beləcə köyü kimsə aldadı. Dadı dadanlar bilər. Şairlik vadisində necə yol tapdı Məhəmməd Aslan? Nə yazıq ki, bugünün gəncliyi elə bilir ki, özündən əvvəlki şairlərin böyük bir qismini əzbər bilməsən, nətərsən şair olarsan, bədbax ol. Olarsan, redaksiyaların qapısında, televiziyaların qapısında boyun büyüməkdən başqa boynunda bir yer qalmaz. Aydındır, Məhəmməd müəllim, bu da həqiqətdir. Mən istəyirəm ki, siz şeiri deyin, gəlin, bax, Şəri müəllimlə də davam eləyək. Bizim dəyərli xanəndəmiz. Şair şairin qohumudur, deyir də, hə? Bizim xalq şairimiz Fikrət Qoca. Fikrət Qoca, amma poetik yaddaşı olmadı. Onu hardan bilirsən, onu çox qəribə deyir Fikrət. Mən görür, neçə illərdir sizinlə həm söhbət, həm sizin nəsillə, belə deyək. Çox zamanlar deyirlər ki, millətin yerinə danışmaq olmaz, amma şairin səlahiyyəti var. Bunu mən demirəm, Peyğəmbər deyir. O deyir ki, şairlər yarım Peyğəmbərlərdir. Zamandan dikələn əyrini düzü şair deməyəcək, bəs kim deyəcək? Xalqın dar günündə gərəkli sözü şair demədisə, himcim deyəcək. Gəlib hay verməyə min haya şair, Dilmançdı qövmünə dünyaya şair, Tanrıdan vergili övliya şair, Müəmma çözəcək, tilsim deyəcək. Şair övgüsünü Peyğəmbər verib, Yarım Peyğəmbərə bərabər verib, Şairə misilsiz bir dəyər verib, Hər düyüm aşmağa min çəm verəcək. Şair gözlərini zillər tək yönə, büdrəməz başına min balta yenə, min belə dünyadan bir ovuş dənə şair olan kimsə bəsim deyəcək. Şeirindən halallıq gözləyən şair, söz əkif, söz biçif, söz döyən şair, xırmanda döyən, ilahi dərgahdan səs duyan şair, yetişsin hər kəsə səsim deyəcək. Ovandım bir şair, tərsim bir şair, hər ud bir şairdir, hər sim bir şair, nəsimi bir şair, nəsim bir şair, nəsimi susarsa nəsim deyəcək. Haqqına qail səhərgah bir şair, tanımaz ta özgə dərgah bir şair, haqqın dərgahından başqa. Süfralar pişiyi məddah bir şair, hər nə deyəcəksə sərsəm deyəcək. Hər amirdən uca füzuli düha, sultanlıq tacından sarğı baha, dağ ol vaxniyar başımıza ha, o zaman hər sözü mübhəm deyəcək, yəni üstörtülü deyəcək, bağlı deyəcək, füzulidir. Xəzinələr yatır sözüm bağrında, mən nələr çəkmədim xam söz uğrunda, deyə bilmədiyim sözümü sonda, Şeirimdən boylanan əksim deyəcək, sözdən əvvəl düşün söz arxasını. Sümbələ təmizlə fikrim pasını, lafın sarehini, sözün xasını, məni yandırsanız tüstüm deyəcək. Hər şair fırtına, hər ömür dastan. Çırpıl qayalara döz Məmməd Aslan, qəlbinin siminə köklən, Nə çalsan, bir sim kirisə də bir sim deyəcək.
Yaxınlara qədər Cənnət Kəlbəcərimizin doğma Laçın kəndindən bir qaşqın xanım xatın mənzər ana yaşardı Bakıda. Vaxtı ilə kənddən 2-3 maşını torpaq gətirtdirmişdi oğullarına. Oğullar torpağı bağa səpmək istədilər, mənzər ana qətiyyən icazə vermədi. Xeyli zaman keçdi, ana torpağın hər zərrəsini göz bəbəyi kimi qorudu. Bir gün ana bərk xəstələndi. Ümmət müəllimə və oğullarına son vəsiyyətini bildirdi mənzər ana. Qəlbimə damıbdır, son dəfə üzünüzü görürəm sizin. Gətirdiyim o torpağı qəbrimin içinə tökün. Məni onun içində dəfin eləyin. Kəlbəcər torpağında rahat yatım qoyun. Mənzər ananın torpaq dərdi yazdırdı mənə indi eşidəcəyiniz bu ağlar şeiri. Cismi cənnət torpağına beləcə qovuşdu ananın. Qəbri nurla dolsun. Qəbrimə Kəlbəcər torpağı tökün Qəbrimə Kəlbəcər torpağı tökün Yəni da gül açın Başımın altında Kimin gözümə çəkin Onu sürmək mi gözümə çəkin Gözüm nurla dolsun Qaşımın altında Çolduk necə
Bir yanı derdağ, bir yanı köyçer.